karşı hamının yüzünde tebessüm, gözünde sevinç duyulur. You see this? Today's party is a little team. Everyone is happy today. There are smiles on faces and joy in everyone's eyes. Bugünkü gecenin haberciları Abbas ve Natavana. The hosts of today's party are Natavana and Mia Abbas. Üniversitede kabinet ve konsul heyetlerine sehneye davet edilir. It's a pleasure to invite the university cabinet and council to the stage. You feel joy because you're already able to build and develop your life. Perhaps you also feel sadness because you will not come to this building with these dear rooms anymore. You are witnessing now the 30th graduation evening of our Kazan University, which we hope will be full of unforgettable memories and nice wishes. Aziz dinleyiciler ve talebeler, bugün hem siz hem de vay benlerini sevdim. Bugün hamı için elametler ve yata kalan gündür. Dear listeners and students, today both me and your parents are happy. This is a significant and memorable day for every one of you. Bugün hamının arzuları, istekleri size yönelik aziz talebeler. Try as we might, we can't express our wishes as can the founder of Kazan. Buyur, üniversitemizin tesisi, direktörü ve eğitimler şurasını sevdirerek hamile kimse hamile, mezunlara bizim 20 illiğimize tesadüf edin. Hacer Üniversitesi'nin 20 yaşı tanımı olur. Üstelik bu 30. mezunluk tentenesidir. Biraz garibe görünür. Hacer'de okumayan, Hacer'de işlemeyenler için garibe görünür ki üniversite gözü 20 ildi mevcuttu. Hala ilk illerde mezunlar olmur ama 30. mezunlar tentenesi. Bu ne olur? Bunu biz yaxşı bilir. Çok məhsuldar torpaq oranlar, çok məhsuldar ağac oranda iki dəfə varlıqlar verilir. Həmin ağac. Və Xəzər Üniversitesində belədir. Biz ilində iki dəfə var veririk. Və hər semestrin sonunda bizim bir dəstə məzunlarımız yüksək səviyyədə biz onları yola salırıq. Onlar yeni bir vəsiqə alırlar, diplom alırlar və iş həyatına başlayırlar. Əslində, sizin bir isminiz artıq iş həyatındasınız. Biz buna böyük hörmətlə yanaşırıq ki, siz artıq işləyirsiniz, universiteti bitirməmiş bir isminiz. Özünüzə kömək edirsiniz, təhsil haqqınıza kömək edirsiniz, ailənizə kömək edirsiniz. Bu çox gözəl bir işdir. Düzdür, bu bizə çətinlik yaradır. Çünki
cədvəl pozulur. Biz sizin üçün xüsusi günlər fikirləşməli oluruq, xüsusi qrafik fikirləşməli oluruq. Amma ümumiyyətlə dünyada insanın gözəl təhsil alması və gözəl işlə təmin olunması çox mühüm bir şeydir. Yəni Xəzər Üniversiteti sizinlə fəxr edir. Siz də Xəzər Üniversitetindən fəxr edirsiniz və fəxr edəcəksiniz. Bu çox böyük bir işdir. Doğrudan da biz hamımız, bütün müəllimlər, bütün idarə edənlər Xəzər Üniversitesi bilir ki, zəif oxuyan adam, oxuya bilməyən adam heç vaxt Xəzər Üniversitetindən məzun olmur. Xəzər Üniversitesi fikir. Bu artıq o deməkdir, sizin hər birimiz istedadlı, qabiliyyətli, çalışqan gənclərsiniz. Mən sizə uğurlar arzulayıram. İş həyatında uğurlar arzulayıram. Qarşıda ailə həyatımız olacaq. Bəziləriniz bəlkə hətta başlayırsınız. Sizə orada xoşbəxtlik arzulayıram. Sizin valideynlərinizə sağ ol deyirəm. Təşəkkür edirəm ki, onlar vaxtında qərara gəliblər sizlə bir yerdə ki, siz gəlib Xəzər Üniversitetində oxuyasınız, Xəzər Üniversitetində təhsil alasınız. Bugün siz buranı bitirirsiniz. Buranı unutmayın. Və mən bir də bir şey demək istəyirəm ki, biz həmişə istəyirik ki, bizim tələbələrimiz nəinki iş tapmaqda əziyyət çəkməsinlər. Biz istəyirik ki, siz iş yaradasınız, başqalarına iş verəsiniz. Siz özünüz birləşib iş yaradasınız. Çünki biz sizi sərbəst böyütməklə, göz açıq böyütməklə, ləyaqətli böyütməklə buna nail olmaq istəmişik. Mən buna əminəm. Sizi yenə də dəfələrlə burada görmək arzusundayam. Gələcəkdə sizlər istəyirəm ki, çox böyük elm adamları, sənət adamları, mühəndislər, həkimlər, böyük biznes adamları, milyarderlər yetişdirin və biz də sizə baxaq fəxr edək. Sağ olun. And the floor is given to the president of Qatar University, Professor John Ryder, to address the graduating students. Good afternoon. You look terrific, I must say. And there's a reason for this. There's a reason for you dressing in these gowns, for us doing the same, for me bringing mine from New York with me. And the reason is that we are participating today in a tradition that goes back 1,000 years in the universities in Europe, in the universities in the Middle East. The traditions were different from one place to another, but in all of those universities from 1,000 years ago until today, we understand that this day, the day of your graduation, is a ceremonial expression, a symbolic expression of a critical rite of passage in your lives. You have worked for several years, you've worked very hard. I see your teachers around the room here, and I know how hard they work you, because I know how dedicated they are to your education. And all of their demands you have met, which means that you have achieved a remarkable feat. And today's event is to celebrate that and to mark the point at which you move from being a student to a professional. From being just a young person to being a young adult. During which time you need to make your own way now. You have done a remarkable thing. All of your family, your parents are to be congratulated, spouses are to be congratulated because they supported you through all of this. You will have bright futures ahead of you. I know that the faculty, the teachers, the administrators, all of us at Khazar University are very proud of you. We are happy with what the opportunities we provided for you, and we're thrilled that you have taken such good advantage of them. So we wish you all the best, and from the bottom of my heart, congratulations to you on this terrific occasion. Thank you.
Çok kısaca İngiliz dili bilmeyen valideynler için, çünkü talebeler haklıdır. Rektora ne dediğini kısaca size diyeyim ki, bizim burada olmamızın çok mühim sebebi var. Bizim müəllimlərin, şura üzvlərinin, valideynlərin, sizin və bu səbəb min illərdə də, min ildə davam edir. Bu, universitetin məzunluq təntənəsidir. Burada bir mühüm bir ənənə var və siz neçə illərdə artıq burada oxuyursunuz, müəllimləriniz burada əyləşiblər, müəllimləriniz hansı ki sizə böyük həvəslə dərs deyiblər, siz çox tələbkar olublar, sizdən tələb eləyiblər və siz bütün bu tələbləri ödəyibsiniz, indi iş həyatına atılırsınız və biz əminik ki, sizin gələcək həyatınız da gözəl olacaq. Mən qısaca valideynlər üçün çatdırdım, sağ olun. One, 105 students graduate from our university today. Onlardan 96 nəfəri bakalavr və 9 nəfəri isə magistr diplomu alır. 96 of them will get bachelor's and 9 master's diplomas. İcazənizlə gecəmizin səbəbkarlarını səhnəyə dəvət edək. Mühəndis Vətən Tüqəlimdən, Saitəq və Management Fakültəsi 9-cu məzunları səhnəyə bilirsinlər. We kindly invite the heroes of this ceremony to the stage. We invite graduating students from the School of Engineering, Economics and Management. Diplomaları təqdim edir. Memarlıq, mühəndislik və tətbiq elmlər fakültəsinin dekanı, texniki elmlər namizədi, universitetin prorektoru, dosent Rafiq Əhmədov. Diplomas are presented by the Dean of the School of Engineering and Applied Sciences, University Vice President, Associate Professor Rafiq Əhmədov. İqtisadiyyat və Management Fakültəsinin dekanı İnqilab Əhmədov. BP təqaüdçüsü Əli Paşa Camallı. Fəxri diplom. Souvenir Solemnly, as a graduate student, the floor is given to Aysel Kazimova. Kazan Üniversitesi'nde elde ettiğim bilik ve bacarığı
I swear. I swear. I swear. Portre için şekil. İnsan dünyaya geldiği hayatta bir ömür yolcusudur. O hayatta geldiği andan ömrün sonuna kimi özünü ve etraf alemi öğrenmeye, terk etmeye çalışır. A life is given to a human being for going along a path. Along the way, he tries to learn and understand himself and his environment. This is what distinguishes human beings from other living things. Ben aziz talebeler, sizi de diğer insanlardan farklandıran cihet, ben sizin Xəzər Universitetinin mezunları olmağınızdır. Yes, dear students, you also differ from other people because you are students of Xəzər University. Humanitar ve sosyal elmlər, hüquq, tip stomatologiya ve İctimai Səhiyyə Fakültəsinin 30-cu mezunları səhnəyə buyursunlar. We invite the graduate students from the School of Humanities and Social Sciences and Law and Dentistry Medicine and Public Health. Diplomları təqdim edin. Humanitar ve Sosyal Elmlər, Hüquq Fakültəsinin dekanı, Dosent Cabir Xəlilov. Diplomas are presented by the Dean of the Schools of Humanities and Social Sciences and Law, Associate Professor Cabir Xəlilov.